Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. 2003-cü ildə devrilmiş Səddam Hüseynin ələ keçirildiyi zaman eşitdiyi sözlər ilk dəfə üzə çıxıb. Oxu24.com xarici mətbuata istinadən xəbər verir ki, ABŞ-da donanma veteranının Danger Close adlı podcast yayımında danışan baş serjant Kevin Holland İraqın devrilmiş lideri Səddam haqqında eşidilməyən faktları açıqlayıb. Holland Səddam Hüseynin fermanın yaxınlığındakı kiçik bir sığınacaqda necə tapdıqlarını təsvir edib. Holland Hüseynin tutarkən özünü necə apardığı barədə ətraflı məlumat verməzdən əvvəl o olduqca döyülmüşdü deyib. Səddam Hüseyn tutulan zaman ABŞ əskərlərinə ingiliscə müraciət edib. O bildirib ki, İraq prezidentidir və danışıqlar aparmağa hazırdır. ABŞ əskərləri cavabında danışıqların artıq gec olduğunu bildiriblər. İraq prezidentini tutan ABŞ əskərlərinin Səddama ilk sözləri prezident Bush'un salamlarını çatdırması olub. Daha sonra o Səddam Hüseyni maşına mindirib və aparıb. İraqın devrilmiş lideri Səddam 2006-cı il dekabrın 30-unda edam edilib.